Herkəsə salam Trigin Tasseptem kanalına baxırsınız və Atomic Heart Annihilation Instinct DLC-sinə davam edirik. Bilmirəm nə dərəcə baxılacaq ya yox, mən oynayıram, siz baxırsınız, like-larınızı atırsınız, rəylərinizi yazırsınız, biz də kanala davam edirik. Bu ağıllı delfindir deyəsən, bu, bilmirəm bu nədir, başına balaca nədir, şarik qoşublar. Nədir bu? Datçıq, nəysə, okey. Keçən dəfə, oy da nə zordur buralar. Keçən dəfə xatırlayırsınızsa biz düşməliyik aşağı. Aşağıda hardansa gedib robotu gətirməli idik. Robotu gətirəndə bizə kart verəcəydilər. O kartla da giriş çıxış əldə eləyəcəydik yarasa. Bu nədir? Technostasis. O, vaxtı yavaşlatmaq gücüm var artıq. Vaxtı yavaşlatmaq gücüm var mənim. Deyən, əvvəl yox idi axı elə bir şey. Ya var idi. Məncə yox idi. Neyse, döyüşdə yoxlayarıq. Deməli, burada mən demək getməliydim buradan. Robotlar dirilib üstümə gəlməyəcək ki, buradan keçməliyəm. Yaxşı. Ooo, deyir, kəndə bax, deyir, hər şey görüb. Ha, biomalarının eksperimentlər, amma narahat olma, insanlar aparıblar buradan. Ha, yox edir, narahat olmayın, profesor. Burada eksperiment aparırmışlar, ona görə kənd qurublar, kəndi test edirlər. Görə kəndin bağları var mı? Buradan belə gedək. Nəsə səs eşitdim. Ha. Oo, vaxtı yavaşlatmaq dediyim budur. Buydu vaxtı yavaşlatmaq dediyin. Və Yasifdə götürdük materiallarımızı. Orada bir dənə amıq gəzir. Dayanın, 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 dayanın. O tərəfdə sandıq olmalıydı. Mən həba bu. Yo, bundan əlavə olaraq bir dənə də sandıq olmalıydı. Tualetin içində yox. Deyən, biz gəldiyimiz yerdə bir dənə sandıq vardı. Yadınızdadır, mən açmaq istədim, amma dedim, ayda, açılmadı zaten. Deyəsən, onu buradaydı. Sandıq bizə bu dəqiqə lazımdır, çünki ləvazimatımız yoxdur da, yəni. O haradaydı, o deyəsən, o tərəfdə idi. Həba burada. Çox qəşək, materiallarımız var. Bilirsiniz də, bu oyunda hər şeyi kraft eləmək lazımdır, o yanıq xaladelikin içində. Kraft eləmək üçün də bizə materiallar lazımdır. Material da ona görə mümkün qədər çox yığmalıyıq. Fərqi yoxdur, harada, nə, necə. Yığırıq, prosta. Buradan... Nə deyir? Magnitoxod. Magnit hərəkət eləyən nəm nəyisə tap deyir. Belə eləyək. Aha! Aha! Nə pis oldu, ə? Nə pis oldu, ə? İçində... Hop, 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 pis oldu. Buna bax, ağıllı olub var, ə? Buna bax. Mən də daha güclü olmuşam, gözlə. Bu belə. Ver mənə materiallarını, böyrəklərini. Elektron böyrəklərini ver mənə. Buradan, aha, robotlar görürəm, amma robotlar sadəcə maniken imiş, robot deyilmiş. Aha, mənə bax, deyir. Bu nə dala? Mən sevirəm nəyi? İçməyi. Mən ürək içmək yazı burada. Aha, orada nəsə var, gözdə. Aha, dayan. Bu nədir? Ah, bunlar. Yüngül istirahət. Aha. Kimsə istirahətə gəlib. Uyda, nə pis səs çıxdı orada çöldə. Aha, kişi gəlib istirahətə bura, burada şeyin bayaq ki istirahət mərkəzinə. Aha. Kişi gedib haradasa barda qızla tanış olub, ondan evlənib. Deyir, dədəm mənə demişdi də. Aaa! Yox, can azdır! Yox! Baxmadım cana! Elə bildim can dolmuş olar. Bir şapalaqlıq canım var, eh?
Dayan ya, bunlar niye böyle çoxdular ki? Dayan özü, bunlar nereden geldi? Zehlem gelir o şeylerden. Ha bunlardan. Aha. Geldi böyrəmdən bir dənə çişlədi, getdi. Dayanı can doldurmağa heç nə yoxdur deyə bərbad vəziyyətdəyik hal-hazırda. Bir dənə can doldurmağı tapana qədər əsas oyunu oynayanda heç belə deyildimi? Gör öldüm, harda dirildim. Neyse, oranı kəstim burasını, bura gəlib çatana qədər qayıdıb. Deməli arada gizli bir sandıq tapdım. Hansında ki bir dənə can var imiş içində. Buna da qulaq astıq, bir dəfə də qulaq asaq. Kişi gəlibdi tətilə vəbşim qısaca. Arvad ona şey eləyir ki, elə bir ki xəyanət eləyir ki mənsə. Aha, aha. Bunlar niye böyle kit udara məni aparır? Başa düşmədim. Özə sıxışdırdılar məni bura çəri, mən küncə, mən nə qayrım onların əlindən? Aha. Aha. Cındır deyə bu robotlar. Uğraşlara bax ya. Can paketini elə buna mı göre götmüşdüm? Ən pis oldu ki buralarda save yoxdur. Ölsəm bir də əvvələ qayıdıram. Hayda, stealth eləyə bilərdim, öldürə bilərdim, nəysə. Yoxdur material, yox. Nə kasıb robotlar imiş hə? Deməli belə, belə, hardan gəldik, hara gedirik? Buralarda elə bir save qutusu. Nəsə danışıq eşitdim. Kimisə danışır elə bil, robot kimi. Aa, va! Sənin! Gözdə dayan, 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 dayan. Mən elə bilirsiniz şey eləyəcəm gözdə. Bu nədir, nə qayırır bu? Yavaşladır bunlar, əla. Maqnit zonası yaradır, hansı ki yavaşladır onları. Düz başa düşdüm. Gəl, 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 uş, bunun yerməyinə bax. Ox. Gəl bunun addımlarına quzu kəsərəm, bura gəl. Bura gəl, bura gəl, bura gəl. Hara getdi bu? Davay, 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 götündən, götündən. Qalxmamış. Vso, belə. Ondan da, dayan, burada bir dənə meyit var. Aaa, vso. Qəşək, bir dənə can paketim var. Şükür. O, burada nəsə var. Sandıq. Va, belə gizli sandıqlar var arada. Görünmür. Yaşıllığın arasındadır, zato tapanda ləzzət edir. Bəs, mən arada danışıq eşitdim. Kimin danışığı idi o, nəyin danışığı idi o? Belə yol var. Burada nəsə var, maraqlı, yox. Kiki dururlar, kiki. O hardan gəldi, dayan. Ala, yaşıllığın içinə bəhməz! Bu yaşıllığın içinə nə gedirəm, imam? O! Daha 3 dənədirlər. Birinin əlləri havada uçur çünki. Hanı o üçüncüsü? Aha, üçüncüsü hanı? Otluğun içində. Bu da getdi. Mənə təcili can düzəltmək lazımdır, özü təcili. Buralarda ölmək istəmirəm. Nə pis yerdir, nə pis parkdir. Uşaq kalyaskaları, nə bilim nə. Heyvan səsi, aha.
Pox yedik də gəzdik. Pox yedik gəzdik də. Aha. Siz məzələni siz məndən kikardan çıxırsınız siz. Aha. Bunlar ardan çıxır belə kiki. Canım da vəsə ver. Yaxşı ki böyükləri çıxır. Böyükləri çıxır, can çıxır içindən. Yəni şey böyükləri də can paketin böyükləri çox can verir. Prosta oyuna bax, təzyiq altında saxlayır mənə resurs qıtlığından. Uğraşdığa bax. Bəs mən ara gedim burdan. Aha, sandıq gördüm. Bir dənə də can ver orada, qəşəng. Can idi o. Yox, can vermədi. Başqa bir şey verdi, bilmədim nə. Arada oyun özü save eləyir, sağ olsun, amma çox gec-gec save eləyir. Belə deyim sizə. Hoppa. Aha, öpürəm. Aha, öpürəm mən fontana saldığınız üçün. Aa, dayan, nə oldu mən araya soxdular? Mahnını kim qoşdu hələ? Aha, soxan soxan al gözlə. Aha. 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 Uşaqlar, aylarla oyun oynamayanda axırı belə olur bax. Sözün əsl mənasında aylarla oyun oynamamışam. Ayda düz bu əvvələ. Sevmirəm də bu oyunun save sistemini, heç sevmirəm. Bildiyin elə bir Dark Souls oynayırsan, prosto yüngül versə də. Aha, buna, ha, buna, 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 buna. Elə nə oldu başlayan kimi peç modun qoyursunuz? Ədnətdə nə oldu? Bilirsiniz, mən əslində demişlər Atomic Heart'da çətinliklər arasında disbalans var. Yəni düzgün balans eləmiyiblər də resursları çətinliklər arasında. Amma inanmırdım. Məsəl üçün, güclü çətinliklə aşağı çətinliyi arasında böyük bir fərq var. Güclü çətinliklərdə mənə çox az can paketi çıxırdısa, indi fikir verin, can paketi hər robotun üstündən çıxır. Yəni 4 dənə can paketim var. Bayaqdan amma birini tapa bilmirdim. Ona görə çox səhv balans eləyiblər. Aləmi vurublar bir-birinə, mənim zənnimcə. Aha. Dayan, mən loxluq eləmiyim. Oha, oha! Aha, aha, ala, Sebastian! Alçaldılar mənim növbə ilə. Ay, mən nə verdim sizə? Barmaq soxdu mənə, gördünüz onu siz. Aha, aha. Görəsən o qırmızı lazer özünü çırpsa, ölər. Lebedev, necə işləyirsiniz məni? Yaxşı işləyirəm siz, Sergey. Tapdınız bu sanı. Nəysə, götürün onu, gətirin yanıma. İstədiyiniz yerdə götürüb onu yerə ata bilərsiniz. Amma içsə yenidən tapmalısın. Başa düşdüm. Gəldiyim yoluna bir də qayıtmalıyım. Ya? Deyəm, mən qabağa niyə getmədim ki? Bəlkə qabaqda da yer var idi. Zaman bəlkə sandıqlar zad var buralarda. Elə yalandan basıb getdim. Ki olmamış olmaz məncə. Burada sandıqlar olar. Darvaza bağlıdır burada. Bağlı deyil, yox, açıqdır. Nə deyir? Bataqlıq şəhər tikməyə və ya meyid gizlətməyə yaxşı yerdir. Dayan, söz söyür nəsə. Kimdir danışan?
Aha, orada nəsə gördüm gözlə. Nədir orada danışan? Nədir o gülən orada? Nə? A, qaz! Qaz da danışan! A, qaz! Allah, bizə sataşır qaz. onun danışığını sizə tərcümə eləyə bilməyəcəm, amma replikaları ruslarda bir youtuber var, Kuplinov. İzlədiyim tək tük youtuberlərdən biri idi, vaxtım onu da izləyirdim, indi vaxtım yoxdur. No, hələ də xoşuma gələn youtuberdir. Həmən o adamın oynadığı Goose Game var idi, Untitled Goose Game. Bu arada kanalda var məndə o video axıra qədər, o seriya. Untitled Goose Game, oğru qaz haqqında oyun. O oyunu keçən vaxtı replikaları vardı, bütün internetə məşhurlaşmışdı. Onun danışığını bura yatırıblar, bu qaza basıblar. Söyüş söyən qaz. Maraqlıdır. Mən eşitmişdim əslində ki, bu update-lə, yəni bu DLC-də söyüş söyən qaz var, amma day... Aha, deyəndə, deyəsən mənə düzgün yolu göstərirdi əslində, yəni söyə-söyədə. Məşhur... Bu, Rusiyada məşhur memlərin replikalarını işlədir, məsəl üçün... Söyür mən. Tərcüm eləməyəcəm, özünüz eşitirsiniz də. Öldürməyəcəm, ləzzət elədi mənə qaz. Öldürə bilərəm bəlkə də. Yoxlamaq istəmirəm, birdən öldürərəm, sonra dirilməz. Deməli, əvvəlki Atomic Heart-da əsas oyunda, siz prosesdə bilmirsiniz, görməmsiniz kanalda o videonu, əgər başqa yerdə baxmamışsınızsa. Atomic Heart-da 3 dənə danışan heyvan tapmaq olurdu əsas oyunda, amma ölmüşdülər üçü də, çünki robotlar basıb onları da öldürüb arada. Aha, nə oldu, girdim özümdə. Əmin, həm yəqin heyvanlardan sağ qalan bir dənə qazdı. Zor, verin buna. Hə, verdim, al. Hə, Terenci. Kodları çıxar. Hə. Hə, bir də silahlarla kömək eləyəcəm sizə. Bu şeydə kömək eləyəcək sizə. Ovda. Hə, get əvadanlığı düzəlt. Hazır elə. Siz burada dincəlin, fırlanın. Bəlkə biraz oxuyasız. Lift? Nə vaxt istəsən sənindir, bax şu, min get. Hə, indi onun içindən kodu çıxaracaq, bizə verəcək kodu, amma biraz gözləməliyik. Terenciyədən sekatoru götür. Terenci aşağıda gözləyir bizi. Gəlin save eləyək. Oyun acımasızdır. Dəyin, ikinci mərtəbə. O! O, aşağı mərtəbə açıldı. Heç kimdə heç nə yoxdur, yox. Resurslardan nə var, göstər görüm. Aha, dayan görüm. 9-cu yazı, 10-cu yazı. Yazılardan məlum oldu ki, professor bu yumru mən tapdığım robotlardan 15 dənəsini və bir dənə bunların yekə formasını işə salıbdı. Məqsəd Mendeleev kompleksini onları çatdırmaq idi. Robotlar dördə onu düzəldəcəkdi, Eleonora xək eləyəcəkdilər. Eleonora hər yer blokladığımda burada Burav, yekə ilan var idi, yerin altında qazılan. O Burav, Buravı istifadə eləmək qərarına gəldi. Ona görə Burav da yer açdı, deşik açdı, keçid açdı Mendeleev üçün. Mendeleev kompleksinin girişinə. Və deyir, ora eləliklə robotlar getdi. Bu arada Burav haqqında maraqlı bir fakt var idi. Bu nədir belə uçan? Robotdur, varlıqlardır, kəpənəkdir, quşdur. O Burav yekə ilan. Sən demə, eksporta qadağan olunmuş bir aparat idi. Hansı ki, istəyirdilər onu Marsa göndərsinlər ki, Marsda tunellər qalsınlar, nə bilim, nələr. İstifadə olunur, yəni, şeyə görə, hekayəyə görə. Şeydə, istehsalatda. Mədənçilikdə. Hə, Terenci. Professor dedi ki,
Oh, bu nədir belə? Tavariş, bu sekatordu. Sekator, bu tavarişdi. Uy da, nə zor söhbəti bu. Qravigana oxşuyur. O, indi oynayaq deyir. Bu nədir, güllə? Aa, qoruyun bu silahı, tavariş. Əla. Ha, insanları öldürəcəm. De, nə? Nə? Xıyarsana sən. Tavariş, simfoniya yaza bilərsiniz. Şeyə göndəriş edirik. Bir dənə film var, deyir, robot simfoniya yaza bilər. O söhbətə göndərişdir. Gidək. Bu oyunda diyalogları yazanlar dahilərdir, amma məhz kənar diyalogları, əsas diyalogları yox. Əsas diyaloglar bəzən çox tupoycasına olur. Əsas oyundan belə deyim də, kanalda yoxdur və kanalda olmayacaq əsas oyunun keçilməsi, amma mən azından sizə əsas oyundan göndərmələr eləyəcəm ki, o oyunu baxmasanız belə, keçməsəz belə, bilməsəz belə, biləsiz söhbət nədən gedir. Gel bunu save eləyə yenə. Hə, salam mələk. Nə tər istifadə edeyim bunu? Hə? Aha. Neyse deyir bu şarikleri açmak için aparattı ama dövüş için de istifadə edirsən. Yaxşı bu necə söhbət ola bilər ki bir dənə yanıq xaladelinik bütün kompleksi ələ keçirib. Eleonora global cihazdı. Öndə gedən vabşım kəşflərdən biridir də. O, suni intellektdir. Ən güclü hesablama mərkəzi əsasında qurulmuş. Aa, Petrov da xarab elədi onun beynini. Sizin qlobal cihazınız indi yanıq xaladelinikdir. Viktor istəyirdi ki, Eleanor ona tabi olsun, amma hack eləyə bilmədi. Onlarla alemin üstündə işlədiyi bir şeyi, yəni Petrov nah qırardı özü tək başına. Aha. Ha, Petrov'un planı məlum məsələ dağıldı, batdı. Ama kabul eləyək ki, xaladelnik olmağı, yana xaladelnik, hakikaten çok garibi haldı. Ne, psix Petrov, heç nə eləmədi, prosto xarab elədi onu. Ha, o onu nə tər hack eləyibsə? Dayandırın bunu. Der ki Petrov evvelki oyunda robot balerinalar var. Balerina robotları hansı ki sonda da biz döyüşürük. Onların elə bil birini daha aşağı versiyası. O iki tane əkiz kızlar var ya robotlar. Onu oxşar. Onlar da balerinalar bu arada. Onlar prosa daha üst versiyada. Həmin o balerinaları da Petrov hack eləmişdi. Hack eləyən vaxtı beyinlərinin hamısına salmışdı ki, sən demə siz cavan qadınlarsınız falan, güclü, feminizmə göndərmə. Ama pis tərəfinə göndərmə və robotlar bizi qırmağa çalışırdı. Bütün robotlar. Balerinalar, əslində yox, balerinalarla dalaşmırıq orada. Balerinalarla prosto danışırıq, prosto bizi söyüb batırırlar, səhv eləmirəmsə. Bu söhbət de eyni söhbətdir. Petrov Xaladelnikə də hack eləyib Eleonoranı. No, ancaq beynini xarab edib, çünki bu suni intellekt çox güclü suni intellekt idi. Petrov özünü ideal kişi obrazında göstərmək istəyirmiş Eleonora'ya ki, Eleonora da ona tabi olsun, bir qadın kimi. Orada deyilən şey deyirəm. Amma yiyənmədi. Eleonora özü-özünü analiz elədi, Petrov'un peçin adını qoydu. Aha. Alqoritmlərin arxitekturasını xarab elədi. Və pohpoha qarışdı. Eleonora niyə öldürmədi məni? Kişi də bilmir. Mən də bilmirəm deyir. Eleonora niyəsə sizi ideal kişi obrazı kimi qəbul elədi və Petrovu rədd edib sizi saxlamaq istədi. Nəysə, belə eləyib bütün kompleksi ələ keçirdi. Laboratoriyanı açdı, 7 ayaqları bıraxdı. 7 ayaq nədir? Və Mendeleyevin bütün personalı ölüb.
ona görə. 7 ayaqlar nədir sən canım? 7 ayaq nədir? Eleonoranı dediniz düzəltmək olur. Aha. Onun ağlını yenidən setup eləmək olur. Amma modullara çatdırmaq lazımdır onun mərkəzə. Elələri var. Ha, bunların içindəki etalon alqoritmləri aparıb çatdırmalıyıq Eleonoranın beyninə. Aha. Amma deyir heç sonra apara bilmədim onları ora. Qarşısını alır Alinnan ora. Автономные роботы магнитоходы должны были доставить сгустки полимера с алгоритмами в помещение мозга. Ага. Нора же блокировала все доступы. Но тут есть Бура. Он про. Мен dediğim məsələ bax. Вы по нему выбрались. По тоннелю я отправил туда на Ирак. Ага, ага. Планировалось, что бусы самостоятельно доберутся до загрузочного помещения, а нейрокуклы уложат их в финал. Ага. Ama prilitela baba Zina. A. Tut da. Polkovnik Muravyov zakhvatil mestnyy uzel. Aha. Stali vrazdebnym praktichesky mgnovenno. Aha, indi başa düşdüm hər şeyi. Ya idva uspel podat obchiy signal o perekhode v avtonomny rejim. Aha, başa düşdüm azdan çoxdan. Teper kukly Zinaida ne mogut ikh poymat, no i kontrol nad busami utekli. Oni od menya budut ubegat. Aha. Ну и атаковать, конечно. Тоже верно, но поодиночке бусы не очень опасны. Ага. Если они начнут собираться в комбинации. Хуже будет, если бабка спустит на меня бурав. О, нет, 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 нет. Ага. Я успел его отключить. Вот отлично. Demek söhbət nədir? Bu alim bura gəldi, Eleonora hər yeri bloklayıb, bu şarikləri Eleonoranın beyninə aparmaq istəyirdi. O bizim dalaşdırdığımız amıq kuklalar da, robot kuklalar, bu şarikləri yerləşdirməliydilər rozetkaya deyək də, belə deyək şərt olaraq, yuvaya, xüsusi yuvalarına. Amma, Eleonora hər yeri bloklayıb. Bu alim burav yekə ilanı, elektron ilanı götürdü özündə kontrolu. Yerdə deşiyə astı, hansından ki biz sonra çölə çıxdıq. Və bu şarikləri, kuklaları ora göndərdi. Amma, bizim baba Zina, yəni Zina nənəmiz, hansı ki polkovnikdir, səhvələmirəmsə, ya bilmirəm nə idi, ya yadımdan çıxdı zvaniyası. Baxın, bunun qaynanası keçmiş. Bunun keçmiş qaynanası, başqa hərmanın. Gəldi, ailəmi qatdı bir-birinə, idarəni ələ keçirdi. Bu son anda buravı, yəni o yekə ilanı söndürdü, amma qalan heç nəyi söndürə bilməyib. Ona görə də kuklalar indi bizi çırpır, bu şariklər isə bizə yaxın durmayacaqlar. Çünki bunlar bu xarab olub, yarıda qalıb. Çoxsu deyir, orada burada dığıranır, həm hücum edirlər, həm də qaçırlar. Pis olacaq ki, əgər bunlar bir yerdə birləşib sənə hücum edəsələr, tək-tək bir poxa yaramırlar. Heç nə, bunları tapmalıyıq, 15 dənə yəqin ki. Nəyəsə, gedin bustarı tapın. Baxın, bunun adı Bus A, Bus A. Bus A, yəni bir dənə muncuq. Və biz bu, sözünün əsl mənasında robotun adı muncuqdur. Baxın, bu muncuqları tapmalıyıq. Getdik, gedək muncuqları tapaq. Bilirəm, ağlınıza o məşhur rəngli muncuqlar zarafatı gəldi. Eşitməyəsiniz məndən. Təbii ki, əgər rəngləri o rəngdə olması var. Tak, sekator nə qarır? 2 rejimi var. Əsas pulimiot kimi işləyir. İkinci isə sağ düymə hissəyə bölür. Aha, texnostazis nədir? Aha, boostlardan biri deyir oradadır. Yaxşı, ok. Bustardan biri deyir oradadır, get o bustardan birini şeylə. Başa düşdüm, mən prosto gücümə baxmaq istəyirəm, dayan. Bunu bildim, bu da bildim. Güləmiz var biraz. İkinci modu da budur, enerji tələb eləyir. Uf, kayf. Enerji öz-özünə dolur vaxt keçdikcə, bu aydındır. Bir də belə bir gücü var, prosto çox sürətli ateş açır. Əla.
Sürəti keçid eləyə bilirəm. Mən nəyə yoxlamaq istəyirəm? Texnostazis hansıdır? E-dir yoxsa V? Aha, bu da texnostazis. Tok vurur deyəsən, səhv eləmirəmsə. Bu nə qarır? Hə, bu... Aha, mənim ətrafımda... Magnet şey yaradır, zonası. Okey. Okey, gedək heç nə. Deyir, biri burdadır busaların. Get tap. Bizə söyüş söyən ördək buralarda deyil. Da doğrusu qaz. Ha, oradadır, söyür yenə. Va, gördünüz, başında şey var, neyro... Va, başında var bunu. Öldürə bilərəm bu dəqiqə bunu. Gördünüz? Kuplinovun söylərdi sözləri. Deyir, nə durmusan bu, deyir, yola salmaq questi deyil. Nəysə, çıxı xoşuma gəldi o qaz, mənim yeni ən sevdiyim heyvandı. Qazlar ümumiyyətlə ibnə heyvandı, çox zor heyvandı. Yəni, hər mənada, həm zor, həm ibnə. Aha, labirintə düşmüş adında. Aha, deyir, götümdən düşən hər tükə görə cavab deyil olasın, bizə deyir, qaz. Aha, bu da kiminsə səsidir, labirintdə qalıb, bura yerib çıxa bilməyib, labirint kimi deyir bura. Nə zor söhbətdir bu. Bir udara dedim öldü, ölmədi. Bu, deməli, belə bir söhbət var idi. Tez-tez hansı... Ha, Q. Düyməni dəyişiblər. Aa, düyməni dəyişiblər deyəsən. Mən elə gəlir, axı F-i vururdum tez-tez. Yaxşı bir yox. Deməli, burada busa var, bax bunlar. Aha, bunlar çox olanda deyir, aləm dəyir bir-birinə. Oha, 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 oha! Xoşma gəlmədi, xoşma gəlmədi, bas söhbət. Güllələrim ki, qutardı hamısı, dayan. Güllələri bir də qorumaq lazımdır, onu bilirəm. Burası da mən sağa-sola səpəliyirəm hələ ki. Aha! Amıq sənsən! Şo bu? Hə, bu lazım idi mənə. Güllə verin görün mənə. Güllə verin görün mənə. Güllə çıxdı üstündən. Maraqlıdır. Belə rəqiblər yox idi əvvəlki şeydə, belə deyim də, əvvəlki oyunda. DLC ilə gələn yeni rəqiblərdir. Burada içərdə görən nə var? İkinci mərtəbədə. Burada heç nə yoxdur. O Şarikos da oradadır, vurduğu öldürdü onu. Qaldı onu aparmaq. Bu nədir? Bu 100% oyunu yazan adamların şəkilləridir. Gedib orada burada şəkil çəkdirib qoyublar. Maraqlı bir söhbətdir. Mən deli eləyərdim şəxsən. Söylə bu, burada başqa heç nə yoxdur. Bu nədir? Nə qəşək köçdür. Bu yox, bu bizə hücum eləməyəcək. Nəsə, güllələrimiz hələ ki var. Bunu götür, getdik. Bu nədir? Bu sağ rastrubu. Aha. Aha, deyir, burada yaxında durba var. Durbanın içində qoy, gələcək mənim yanıma. Vəsəl, belə yolladım. Bus əmənə, направляyəz və zagruzıçnəyə pəmişəniyə, qənət sviyəzi. Hə, vəsəl. Eleonoranın sklatda sizə hədiyəsi var, gedin onun yanına. Mən ardan tapım indi Eleonoran burada. Hanı Eleonora? Gəl amıq, gəl. Ay, sən cındır! Oğraşa bax, ya son anda tullanmağına bax. Təxmin eləməli idim əslində. Mənim burada tupoy. Hop, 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 hop! Bax, mən də nəsə ata bilirəm, tək sənsən qollarını atan. Ha, elə bilirdin. Buradan hansı tərəfə getməliyik? Mahını xoşuma gəldi, şeydəki mahını deyəsən.
Bu şey mahnısı değil. Kızı kaçırdılar. Kafkaska plenisi. Səfirəmirəm nəsə odur. Bu da amıxa bax. Ha, burada giriş var imiş. Öyle elə amıx. Gülləm deyirəm sağa sola səpələməyim. Yenə gülləni sağa sola səpələyirəm bayaqdan. Aha 8 dənə əlavə 7-sini tapmalıyam. Aydındır. Gəlin bunu belə eləyək. Bu nədir? Aça bilmirəm buranı. Buralar nədir belə? Ümid edirəm burada çıxış olacaq qabaqda yoxsa. O, aa, da nəsə var orada. Heç nə yox idi əslində. Bəzə bura çıxa bilirəm. Aha, şüşəni qıra bilmirəm. Nə gözəl. Bu boyda mayor şüşəni qıra bilmir də. Aha, buradan çıxış yolu var idi. Əla. Orada sandıq var, ona görə qoyublar onu. Heç nə, gedək sandıqları götürək. Sandıqlarda yaxşı şeylər olur. Dostun, gəl buradan çıxsan. Hə, pis, o yadıma düşdü. Bunların parkur sistemi. Nə qədəm olub ki, oyun donub qalıb, ilişib qalıb parkur elədiyim yerdə. Havada qalmışdım, ilişib. Rədd alə buradan. Şeyini tutub mən, elektron şeyini. Buradan belə ara gedirik. Bu mahnı aradan gəlir. Söndürmək olmur, amma qəşə mahnılardır. Belə yoxlamaq istəyirdim, görüm söndürmək olurmu. Buradan belə. Buranı görən açmaq yolu var, yox. Onda bütün buranı hər yeri kuru qurub bir də belə getməliyəm. Gedək, gedək, gedək. Söyüş söyən qaz ardadır, bir dənə onu da tapaq. Görə bizə bu dəfə nə deyəcək. Buradan belə. Burada keykəlin yanında olmuşuq. Burası elə belə baxmaq. O, sandıq. Bax, belə yaşılığın arasında sandıq gizlədirlər. Bir tərəfdən yaxşıdır, bir tərəfdən pis. Pis mənə görə də, yəni. Normalda əslində yaxşı ideyadır. Gedək. Oha, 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 da ver eləmin də. Oha, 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 el eləmin, dayan. Nəysə, bütün güllələrimizi xərcləyək də buna. Gəlmə, gəlmə! Amıq. Aha, möhtəşəm. Amıq yerə düşdənə vaxtında! Zundura bax. De öyle elə. Bir dənə o qaldı. Bunu da məhv eləmək lazımdır. Bu yoxsa bizdən qaçır. Bu ikinci. Vso, qutardı. Bu kimdir? Bu bizdəki deyil. Rafik şey deyil. Bu Terenti deyil. Kişinin köməkçisi. Bu sanı götürdüm, bəs bunu mən hara aparım, əlimlə aparım bunu. Belə çıxır ki, hə, əlimlə aparmalıyam. 50 metr o tərəfə göstərir. Gülləm də qutardı, əla. Yenə sürünməyə davam edəcəyik. Bu bırax da nə əlindən, canımı doldurmaq istəyirəm. Canımı doldurmaq istəyirəm, bırax. Ha. Ay sağ, belə, getdik. Burada var imiş durba yeri. Al. Nədir bu? Sklad əlavə olundu, KS-23. Eleonoranın skladda sənə hədiyəsi var, prosa. Nə, nə oldu, mən qorxutmaq istədi qaz. Stalkerdən replikalar.
Filmlerden, ne bileyim, memlerden, her yerden replikalar diye. Değil mi? Ben bilirim ya da siz ne kadar Zelian Oray'la. Bir tane korku filmi var oradan da. Ha, kaçtı geçti. Aha, indi Gollum'un replikasıdır. Uydu, o ne səs deyil hə? Eşitiz o səsi. Dinozavr səsi çıxdı bildiyiniz. Burası Eleonora haradadır? Xəritədə mən Eleonoranı tapamıram axı. Aha, açıq deyil xəritə. Eleonora haradadır? Burada burada sandıq var, ver görüm. Güllə var. Hə, bir şey bir şey var imiş. Gidə Eleonoranı tapaq, mən... Şəxsən istəyirəm mənə orada şey versin, silah versin o. Bunları da götürdük. Bura olmur. Bütün hər yeri kuru qurmalıyım da bir də. Evin içindən belə. Nəşə düzmü gəlləm? Deyəsən, a yox düz gəlləm. Ya yox. Açığı heç bir fikrim yoxdur. Düz gəlləm, səhv gəlləm. Bu tərəfə keçməyin yolunu bilirəm. Bax burada da bax fikir verin. Yeriyən şarik, ayaqlar. Bəlkə qazı deyir bu. Qaza oxşuyur çünki bu. Qazın içində də açar var. Qazda açar var. Onda qazı keçsiz öldürməliyik ki. Əgər elədirsə. Maraqlıdır. Araşdırmaq lazımdır. Görəsən, həqiqdən qazda nəsə var bizim götürməli olduğumuz. Çünki boşunu öldürmək istəmirəm. Arada gəzirsən, söyüşlərini eşitirsən, ləzzət edir. Siz istiqamət də vermir, deyir. Prosa, ged o tərəfdən tap. Eleonoranın özündə yerini bilmirəm. Oy! Nə? Ölməm sən hələ cındır. Uş get də burdan. Nəysə, o tərcümə eləmirəm, tapacam sənə. Bezmişəm hər şeydən bunlardan. Yorulmuşam. Argentum dünyanın orada burasındadır. Aa, biz axı şeydi, mayorluqdan deyəsən imtina mı elədik? Nədir? Söhbət nədir? İzah edim sizə əvvəlki oyunda olan detaldır. P3, yəni Plutoni hal-hazırda bizim Sergey, Mayor Sergey, Mayor P3, baş qəhrəman. Bu amıq Argentum xüsusi təyinatlılar komandasının bir üzvüdür, keçmiş üzvü. Bunun arvadı da o üzvlərdən biri olur. Bunlar nə tərs olur, evlənir sonra, yəni bir yerdə işləyirlər, sonra nə bilim, aşıq falan zırt pırt, evlənirlər. Evlənəndən sonra yenə də işləməyə davam edirlər həmən şeydə. Komandada da belə deyək. Dəstədə. Bunlar göndərlər missiyaya Bolqariyada deyəsən, deyəsən ya Moldovada hardasa. Gedirlər orada qız ölür. Qızı xilas eləyə bilmirlər. Bu da yaddaşını itirir. Daha doğrusu beyni vəbşə kaş olur bunun. Bunu bir təhər yığırlar parça-parça. İçində implantlar yığa-yığa. Beyniniz adı yığa-yığa. Vəbşə bu adamın sümüklərinin yarısı implantdır. Qolunun biri implantdır. Ayağının bir implantdır. Başım, bildiyiniz yeri yəni Terminatordur, kiborgdur. Heç bir şey. Ona görə Argentumun artıq bir üzvü deyil. Çünki pis günə düşüb. Bunu göndərirlər bura şeyləməyə. Göndərmişlər ki, özünü bərpa eləsin. Həm də ki, daha çox Sechenov'un yanında olsun. Və deyir, başım, Argentum niyə gəlmir? Bizimki soruşur. Deyir, niyə Argentum gəlmir? Niyə bura heç kim gəlmir? Bu poxları aradan qaldırmağa. Deyir, onlar... Atom ürəyi deyilən bir layihəyə görə dünyanın o tərəfinə, bu tərəfinə hər yerini dəqiqə səpələniblər, Argentum. Atom ürəyi isə tamamilə başqa bir şeydir. Atomic Heart oyunun adıdır.
Hələ orada da Atomic Heart, yəni Atom Ürəyi deməkdir oyunun adı. Atom Ürəyi layihəsi var idi. Əslində üçə yadımdan çıxıb Atom Ürəyi layihəsi nə idi. Uşaqlar, bilənlər varsa rəylərdə yazarsınız. Atom Ürəyi layihəsi nədən ibarət idi, mahiyyəti. Tam xatırlamıram. Aç görün bunu. Aha, bura nədir belə? Ayda yenə yeraltı kompleks. Ha, yenə yeraltı kompleks. Əvvəlki oyunda bunkerlər deyilən belə fəzalar vardı. Gedirsən puzzle zat tapşırıqlar eləyirdin, sonra sonda sağ silahın parçalarını verirdi. Aha. Bu biraz gec gedir bu lift. Həmişə belədir. Okey. Əla. Bu bölümü burada bitiririk. Artıq bu kompleksdə nə var, nə yox, Eleonora bizə nə verəcək və s. və s. detalları siz növbəti bölümdə görəcəksiniz. Video like atmağı unutmayın, video rəy yazmağı unutmayın, videoların tez-tez gəlməyini istəyirsinizsə, mənə benzin əvəzi kofi ala bilərsiniz. Kofi almaq üçün link videonun təsvir hissəsində var, yəqin rəylərdə də olacaq. Mən isə sizinlə sağollaşıram, növbəti videolarda görüşənə dək.